printer alıp dövriyeye saxta pul bıraktılar. Buraxdılar deyərkən, mən bu işi tək görmüşəm, heç kimlə bərabər bıraxmamışam, şərik qəbul eləməmişəm. Amma deyil, niyə eləmişəm? Sırf qardaş Türkiyəyə dəstək məqsədi ilə. Siz düşünürsünüzmü ki, TL necə dəyər qazaldı, dollar necə 18-dən 10-a düşdü? Heç bunu düşündünüzmü? Mənim sayəmdə, mən hələ imkan versələrdi 1 dolları 1 TL eləyəcəydim. Hətta mən imkan versələrdi dollara Atatürk şəkli vuracaqdım. Amma imkan vermirlər xarici qüvvələr. Şiddətlə qınıram. Printerlərimə baxın. İmkan versələr idi, 1 TL 1 dollar olacaqdı. Hətta 1 TL 10 dollar olacaqdı. İmkan vermədilər.